Cevapta gösterilmiştir ki Rusya tarafı balistik raketlerin bırakılmasını müəyyən etmemiştir. Ölkə başçısı İlham Əliyev Azərbaycan televiziyasında müsahibəsində Azərbaycana İskender M raketinin atılması ilə bağlı sorğuya Rusiyadan cevap aldığını deyib. Rusiya Müdafiə Nazirliyi Azərbaycan Müdafiə Nazirliyinin məktubuna cevap göndermiştir. Mən bu cevabla tanış oldum. Azərbaycan xalqına hər şey olduğu kimi deməliyəm. Çünki bu çox ciddi məsələdir. Bu sıradan olan məsələ deyil. Ona görə burada hər hansı bir məxfiliyə yol vermək olmaz. Cavabda göstərilmişdir ki, Rusiya tərəfi ballistik raketlərin buraxılmasını müəyyən etməmişdir. Prezident onu da əlavə edib ki, bu əslində bizim məktubumuza cavab deyil. Çünki bizim məktubumuzda əsas sual ondan ibarətdir ki, ixrac üçün qadağan edilən və ölümcül İskender M raketləri Ermənistanın əlinə necə düşüb? İskender M raketlərdir, onlar daha uzaq mənzilli raketlərdir. Burada məsafə 500 kilometr. Yəni Ermənistan ordusunda İskender M raketləri ola bilməzdi. Və bunun ancaq iki yolu var. Başqa yol ola bilməz, çünki heç bir başqa ölkədə bu raketlər yoxdur. Bak, bu suala bize cevap verilmedi ve biz bu cevabı gözlüyoruz. Azerbaycan halkı gözlüyor. Biz özümüz birçok meseleleri özümüz için aydın etmişiz. Biz biliriz ne vaxt bu raketler atılıp ve ne için atılıp. Ancak bize resmi cevap verilmedi. Ermenistan'dan bu raketleri bize atan Ermenistan'dan ve Rusya'dan bu raketleri Ermenistan'a veren yahut da ki kanunsuz yollarla Rusya'dan bu raketler uğurlanarak çıkarılan İskender'e. Bu suallara cevap yoktur ve elbette ki bu hoşa gelen vaziyet değil.